Bəli, ilkin olaraq istəyirdik ki, Bakı Xəbər qəzetindən danışaq və üçüncü səhifədə maraqlı bir yazı diqqət çəkir. Sülh məramların Qarabağdan çıxması xəbərlərinin əsl mahiyyəti sərlövhəli yazıya diqqət yetiririk və qeyd olunur ki, Rusiya sülh məramlarının Qarabağdan çıxdığını əks elətdirən görüntülər yayılıb və bildirilib ki, buna Ukrayna ilə müharibə səbəb olub. İddialara görə onların Ukrayna ilə müharibəyə cəlb olunacağı deyilir və başqa bir versiya da var. Həmin versiyaya görə isə sülh məramların bir hissəsi Gümrüdəki 102-ci bazaya köçürüləcək. Amma əsas gözləntilər və əsas elə materialın özündə də araşdırmadan ibarətdir ki, artıq Rusiya sülh məramları həmin Qarabağ ərazisindən çıxaraq Ukraynaya cəlb olunub. Elə bu səbəbdən də hətta qeyd olunur ki, bizdə, ölkəmizdə artıq antiterror əməliyyatlarının anonsu da verilir ki, yaxın vaxtlarda bu başda bilər. Hətta qondarma rejimin nümayəndələr rəsmləri də bundan narahat olmağa başlayıblar və bununla bağlı biz Məhəmməd Əli Qərbinin araşdırmasını sizə çatdırdıq. Və xüsusilə də bir məqam diqqət çəkir ki, qeyd olunur ki, həmin şəxslərin hazırda Qarabağı tərk eləməsi bir o qədər də real görünmür. Hərbi ekspert, ehtiyatda olan polkovnik Daşdəmir Əliyev deyib ki, hələlik bu sadəcə iddia kimi səslənir. Sülh məramlılar ora öz istəkləri ilə yerləşdirilməyiblər və Rusiyada onları Qarabağdan çıxarmaq istəyirsə, bununla bağlı üç tərəfli danışıqlar aparılmalıdır. Yəni, hesab olunur ki, əslində sülh məramlılar həmin ərazidən çıxarsa, üç tərəfli bəyanatın şərtləri mütləq göz önünə gətirilməlidir və müzakirə edildikdən sonra yalnız buna getmək olar. Maraqlı araşdırmadır və orada sonuncu olaraq yenə də müəllifin bir açıqlaması var. Bu barədə Çinarə də məlumatı verdi və hələ sülh məramların həmin ərazilərdə xidməti ilə bağlı vaxt hələ yekunlaşmayıb və buna görə də hələ bir neçə il var. Üstəfəli danışıqlardan sonra qərarlar nədən ibarət olacaq? Bunu yəqin ki, siyasilər və hərbilər öz fikirlərini bildirəcəklər.